Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyeva paytaxtdakı Qarayev adına 2 saylı klinik uşaq xəstəxanasında oldu. Hazırda burada 135 uşaq müalicə alır. Leyla Əliyeva balacaların müalicəsi ilə maraqlandı, xəstəxananın müxtəlif şöbələrində müalicə alan uşaqlarla görüşdü. Onların valideynləri ilə söhbət etdi. Heydər Əliyev Fondunun vice-prezidenti uşaqların tezliklə sağalmasını arzuladı. Onlara hədiyələr təqdim etdi. Leyla Əliyeva Səhiyyə Nazirliyinin Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində də oldu. Burada Heydər Əliyev Fondunun vice-prezidentinə müalicə olunan uşaqlar, onların reabilitasiya prosesi haqqında məlumat verildi. Leyla Əliyeva mərkəzdə müalicə olunan uşaqlarla görüşdü, onları müxtəlif hədiyələrlə sevindirdi. 1971-ci ildə inşa edilən bu mərkəzin həmçinin cərrahiyyə sahəsində yüksək ixtisaslı kadrların hazırlanmasında da müstəsna xidmətləri var. Leyla Əliyeva kollektivə uğurlar arzuladı, burada müalicə olunan uşaqlara şəfa dilədi. Heydər Əliyev Fondunun vice-prezidenti Eyvazov adına Elmi Tədqiqat və Hematologiya və Transfuziologiya İnstitutunda da oldu. Leyla Əliyeva institutun fəaliyyəti və burada aparılan müalicə prosesi barədə məlumat verildi. Heydər Əliyev Fondunun vice-prezidenti Səhiyyə müəssisəsində tətbiq edilən distant təhsil layihəsi ilə də tanış oldu. Səhiyyə və təhsil nazirliklərinin dəstəyi ilə reallaşan bu layihə burada müalicə alan məktəb yaşlı uşaqlar üçün distant təhsil almaq imkanı yaradır. Ölkənin hematologiya və transfuziologiya sahəsi üzrə baş müəssisəsi olan bu tip müəssisəsində xəstəliyin diaqnostikasının beynəlxalq standartlara uyğun aparılmasına nail olunub. Daha sonra Heydər Əliyev Fondunun vice-prezidenti Talasimiya mərkəzində oldu. Heydər Əliyev Fondu Talasimiya problemi ilə bağlı çox mühüm tədbirlər görür. Bu istiqamətdə ixtisaslaşmış peşəkar kadrların yetişməsi üçün zəruri proqramlar həyata keçirir. Fondun təşəbbüsü ilə yaradılan Talasimiya mərkəzi bu xəstəlikdən əziyyət çəkən insanların şəfa yerinə çevrilib. Elə mərkəzin yaradılmasında da əsas məqsəd ixtisaslaşdırılmış tibb ocağının və qan bankının təşkili. Yüksək ixtisaslı kadrların hazırlanması, talasimiyadan əziyyət çəkən uşaqların təhlükəsiz və keyfiyyətli qan komponentləri ilə eləcə də tibbi xidmətlə təmin olunmasıdır.